Əgər evin atası heç vaxt evində deyilsə, bu ev deyildir. Bu sadəcə bir mənzildir. Əgər evin anasının və ya atanın öz uşaqları ilə danışmağa ayıracaq vaxtı yoxdursa, bu ev ev deyildir. Bu sadəcə adi bir tikilidir. Bəli, belədir. Bu sadəcə dama olan və yata biləcəyimiz bir yerdən ibarətdir. Buranı eviniz etmək istəyirsinizsə, sizin ailəniz olmalıdır. Ailə olmaq istəyirsinizsə, aranızda ünsiyyət qurmalısınız. Və ünsiyyət qurmaq istəyirsinizsə, gərək bir-birinizə vaxt ayırasınız. Telefonlarınızı bir kənara qoyun. Evin internetini saat 9-10 olduqda keçirin. Beləliklə, nə siz telefonun başında olacaqsınız, nə də uşaqlarınız. Biz uşaqlarımıza ay bala gecə gündüz telefonlasan deyib danlayırıq. Amma əgər onların imkanı olsa, anızan sən özün bütün günü və axşamı, hər vaxtını telefonla keçirirsən. Amma mən əslində sadəcə arada bir istifadə edirəm, deyərdilər. Əslində isə valideyn belə deməlidir. Saat 9-dur, artıq telefonları keçirək. Mən də bağladım, siz də bağlayın. Əgər mühüm bir hadisə olsa, onsuz da sizə zəng vuracaqlar. İnsanların bəhanələri oxşardır. Əsasən, bəlkə biri ölür deyib bəhanələr gətirirlər. Amma əgər belə bir ciddi hadisə baş veribsə, onsuz da sizə zəng edib bildirəcəklər. Çünki əlaqə saxlamaq üçün artıq çoxlu yollar mövcuddur. Amma sizin vaxtınız yoxdursa və hər işiniz internetlədirsə, bəs niyə ailəniz var? Allah Teala bizə və övladlarımıza kömək etsin. Bugün dünyada xaosdur. İnsanların beyinləri ifratçılığa doğru yuyulur. Bunların səbəblərindən biri də artıq ailə münasibətləri əvvəl olduğu kimi möhkəm deyil. Əgər ailə birgəliyi möhkəm, münasibətlərimiz gözəldirsə, burada xoşluqla anlaşırıqsa və birlikdə ibadət etməyə gedib, dini söhbətləri birlikdə dinləyiriksə, bu halda biz övladlarımıza doğru rəhbərlik edə biləcəyik. Övladlarınıza doğru tərbiyə alacaqları və pis, şeytani şeylərə baş qoşmayacaqları yerlərə aparın. Onları elə böyüdün ki, elə ünsiyyət qurun ki, arxanızca işlər görməsinlər. Onlar bir məsələ ilə bağlı fikrə qapıldıqlarında onlarla söhbət edin. Ailənizdə gündəlik söhbətləriniz mövcud olsun. Çoxumuzun övladlarımızla gündəlik söhbətləri yoxdur. Övladlarınızın alınlarından, əllərindən öpüb, qucaqlayıb onlara səni çox sevirəm, sənin üçün darıxıram deyin. Onlara sevginizi göstərin. Onlarla gün ərzində mesajlaşın. Bir çox valideyn övladlarına mesaj belə atmırlar. Baxırsan ki, övladlarının hər kəsdən mesajı var, amma atasından və ya anasından heç mesaj gəlməyib. Onlara mesaj atın, səni düşünürəm, səni sevirəm, sənə güvənirəm deyin. Yəni hal-əhval tutun və görün bu nə nəticə verəcək. Özünüz üçün və eviniz üçün də görün necə gözəl təsiri olacaq. Soyuq xasiyyətli olmayın. Bəziləriniz düşünə bilər ki, övladıma necə deyə bilərəm ki, onu sevirəm. Ancaq bu vacib bir şeydir. Özünüzü buna alışdırın. Bu da çox gözəl bir ibadətdir. Övladlarınıza gözəl sözlər demək çox gözəl əməldir. Onları öpün, qucaqlayın. Bir gün Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm sevimli körpə nəvəsi Həsən bin Əli radiyallahu anhunu öpürdü. Bunu görən Aqra bin Habis də Peyğəmbərimizin yaxınlığında idi. Və dedi ki, sən öz nəvəni öpdün. Mənim 10 nəvam var, onların heç birini belə öpməmişəm. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm isə belə dedi. İnsanlara mərhəmət göstərməyənə Allah da mərhəmət göstərməz. Bunlar mənim övladlarımdır, nəvələrimdir. Elə isə övladlarınızı öpmək də bir sünnətdir. Bu, ibadətdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.